Ağcabədi rayonunda keçmiş məhkumun üzərində xeyli miqdarda heroin aşkar olunub. Ağcabədi rayon polis şöbəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsi və alqı satqısı ilə məşğul olan şəxslərə qarşı növbəti əməliyyat tədbiri həyata keçirilib. Əməliyyat zamanı əvvəllər cinayət məcəlləsinin müvafiq maddələrlə məhkum olunmuş rayon sakini Abdunov Mehdi Nizamioğlu tutulub. Onun üzərində şəxsi axtarış aparılan zaman ümumi çəkisi 2,34 qram narkotik vasitə olan heroin aşkar olunaraq götürülüb. Abdunov narkotik vasitənin ona məxsus olduğunu və bir neçə ay əvvəl şəxsiyyəti məlum olmayan şəxs tərəfindən aldığını bildirib. O, narkotik vasitəni satış məqsədi ilə əldə etdiyini bildirib. Faktla bağlı cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət açılıb və barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Abdunov Mehdi Nizamoğlu. Mehdi, bax, o narkotika hardan əldə eləmişdin? Hansı məqsədindən əldə eləyirdin? Küçədə orada, küçədə dükandan evə gedirdim və gördüm yerdə 3 dənə püklü var. Baxdım, gördüm nədir, nətərdir. Getdim ki, saxlayam, görüm nədir. Nə deməkdir bu? Özün istifadə edirsən? Xeyr. Onu satır edirdin mi sən? Xeyr, elə baxdım, gördüm ki, bu nədir, bu nətər olan şeydir, bu püklü də. Sonra necə olur tutundun? Sonra elə götürüb evə gedirdim, görüm, kiməsə görsədim ki, bu nədir, nə demək olan şeydir. Oradan da elə polis əməkdaşları yaxaladım. Narkotik olduğuna xəbər yox? Xeyr. Əvvəllər məhkum olur? Çoxdan olur. Necə dəfə tutulmuşsan? Bir dəfə. Hansı maddə ilə? 234-ün biri. Nədir o elə? Nə cinayət tərkibi nədir onun? Narkotik deyil, oğurluqdur. Yox, oğurluq deyil. Narkotik də o da? Nəşədir bəli. Mən polis şöbəsinin istaf bölməsinin müstəndiqi polis qaytaranlıq. Bayram Rəşad Vaqif oldu. Rəşad müəllim, bu narkotik ilə bağlı məlumat verirsiniz? Ağcabədi rayon polis şöbəsinə daxil olmuş məlumat əsasında Ağcabədi şəhər sakini Abdunov Mehdi Nizamoğlunun qanunsuz olaraq satış məqsədi ilə narkotik vasitə saxlaması barədə məlumat daxil olmuşdur. Keçirilmiş əməliyyat tədbirləri nəticəsində qeyd olunan şəxs saxlanaraq rayon polis şöbəsinə gətirilmiş. Onun üzərinə baxış keçirilərkən, onun üzərindən 2,34 qram narkotik vasitə olan heroin aşkarlıqda götürülmüşdür. Faktla bağlı tərəfimizdən cinayət işi başlanarlar, təhsil aparılır.